düşümün bircə gün görməsəm, ey dost. Sevincim, sevincim, kədərin qəmim. Gözümdən alıb sahilə gəmim. Özüm də bilmirəm nəyim sən mənim, sən mənə doğmadan doğmasan, ey dost. Rahim, adın bu qəlbində ən əziz addır. Sevgin ürəyimdə sönməyən oddur. Kim kimə doğmadı, kim kimə yandı. Sən mənə doğmadan doğmasan, ey dost. Sən mənə doğmadan doğmasan, ey dost. Çox usubaydı, qoy indi bunlara şiirləyəcəm. Evə gedən kimi papası ilə mamasını elçi göndərəcəcəm. Bağbanı olaydım gəzdiyim bağın. Qazancım olaydı sənə baxmağım. Sənin pəncərəqə dəyən budağın üstündə nəqməkar quşa dönəydim. Nazını çəkəydim belə bir qızım. Olaydım sirdaşı belə yalqızım. Otaqda qapının hasarınızın ağzına döşənmiş daşa dönəydim. Olaydım kəməndə salsa da məni qulaç hörüyünün telinə qurban. Görəsən məni sevirsən mi heç? Bax səni sevdiyimin yarısı qədər. Dərd əlindən tapa bilməzsən yara. Vallah bu kamalın ürəyinin yarası qədər. Aman da gözlər, amandır baxın. Qoy məni yandısın amanın ahın. Görəsən sevənlər olar mı yaxın? Qəlbinlə qəlbimin arası qədər. Həyata sevgisiz gəlməmişəm mən. Biçarə şairəm, sevirəm, ölməmişəm mən. Heç nəyi bəlalı bilməmişəm mən. Bəlasız, eşqimin bəlası qədər. Məhəbbətin bəlası da şirin olur. İcazə ver uşaqlar oynasın. Təhsən körücü sinəsi qızışıq et. Oynasın uşaqlar, gəl.